Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin ve Türkiye'li hemkarı Recep Tayyip Erdoğan görüş barədə razılaşıblar. Report haber verir ki, bu barədə Rusya lideri mətbuat konferansında deyib. Onun sözlerine göre tərəflər arasında görüş hələ Türkiye'deki seçki öncəsi gerçekleştirilmesi planlaşdırılır da, lakin sonradan məqsədə uyğun hesab edilməyib. Razılaşdıq ki, görüşəcəyik, ya o bizə gələcək, ya da mən onun yanına gedəcəyim, baxacağıq, Putin deyib. Dövlət başçısı əlavə edib ki, Erdoğan onu hələ seçkilərdən öncə dəvət edib, lakin mümkün spekulyasiya səbəbindən bunu etməmək qərarına gəlib. Bu nə ona, nə də mənə lazım deyil. Biz görüşümüzü başqa vaxta təyin etmək qərarına gəldik. Lakin biz bunun harada, yəni ya bizdə, ya da Türkiyədə olacağını hələ aydınlaşdırmamışıq.